də Ukrayna boş oturmayıb. Əvvəla bu vəziyyətdə belə 5-6 ay ərzində ABŞ-dan ciddi hərbi yardım almayan Ukrayna öz daxili resurslarını səfərbər eləyərək bu günlərdə faktiki Rusiyaya qarşı ikinci cəbhə açdı. Belqorod'dan başlanmış hücumlar əslində ağır döyüşlərə çevrilib. Yəni minlərlə insan iştirak edir bu prosesdə. Söhbət təkcə Rusiya Azadlıq Ordusunun, Sibir Batalyonunun, başqa Rusiyadan olan hərbi qüvvələrin iştirakı ilə keçən əməliyyatdan getmir. Yəni bu artıq belə deyək, xüsusi qrupların keçirdiyi partizan əməliyyatı deyil. Ümum ordu əməliyyatıdır. Və ona görə də cəbhə xətti böyüdü. Demək, Belqorod ərazisindən yeni bir savaş başlandı Rusiyaya qarşı və neçə müddətdir ki, artıq bir həftədən artıqdır ki, savaşlar Rusiyanın içində gedir. Rusiyanın içindən 10 minlərlə insan köçkün olub artıq. Məktəblər dayandırılıb, ali məktəblər məsafədən təhsilə keçib, onlayn təhsilə keçib, orta məktəbləri ümumiyyətlə dayandırıblar, uşaqlı ailələri köçürdürlər regiondan. Yəni Rusiyanın içindən qaçqın axını təsəvvür eləyə bilirsinizmi? Çox ciddi bir proses gedir. Və Ukrayna bunu həyata keçirməklə nəyə nail olmaq istəyir? Bunu bir izah eləmək istəyirəm bizim hörmətli izləyicilərimizə. Deməli, bu addımı atmaqla Ukrayna birincisi Rusiyanın başqa istiqamətlərdə hücumu gücləndirmək üçün nəzərdə tutduğu rezervləri cəlb elədi həmin bu Belqorod istiqamətinə. Yəni, əvvəl Rusiyanın planı var idi ki, Avdiyevkadan geçsin irəliyə, deməli, Donetskin başqa ərazilərini tutmaqdan ötürü, Slavyanska qədər Donetsk ərazilərini işğal eləmək planı vardı. O cümlədən cənubdan Zaporojye istiqamətindən də yayda Ukraynanın tutduğu Rabotina və digər məntəqələri geri almaq istəyirdi Rusiya. Yəni, hücumu böyütmək istəyirdi və bundan ötürü də müəyyən bir rezerv hazırlamışdı Rusiya. İndi, demək, Belqorod'dan başlanmış yeni bir cəbhə, 100 kilometrlərlə bir ərazini əhatə eləyən yeni bir cəbhə məcbur elədi ki, Rusiya rəhbərliyi həmin o rezervləri başqa istiqamətlərdə hücumdan çəksin, gətirsin Belqorod'un müdafiəsinə. Deməli, birincisi, hərbi taktiki baxımdan çox güclü bir gediş oldu bu Ukrayna tərəfindən ki, o vaxta qədər ki, ABŞ-dan yardımlar gələcək, o vaxta qədər ki, indi görüləcək işlər nəticə verəcək, o barədə danışacağıq, yəni Ukraynanın silahları artacaq, o vaxta qədər Rusiyaya şans verməmək. Görürsünüz, çox gözəl taktiki addım oldu onların baxımından. İkinci məqsəd, Ukrayna Rusiya vətəndaşlarının Rusiya hakimiyyətə qarşı savaşını legitimləşdirir bu yolla. Bilirsiniz, hələlik bir neçə yüz bəlkə də adam iştirak edir o prosesdə, amma Rusiyadakı bütün narazı qüvvələrə, Putin hakimiyyətini dəyişmək istəyən qüvvələrə bir mesaj verildi, bir anons edildi ki, burada bir mexanizm var. Siz gəlib Ukrayna ordusuna qoşulursunuz, silahlanırsınız, Azad Rusiya ordusu adı altında, başqa adı altında və gedib hərbi yolla artıq Rusiyada hakimiyyət dəyişikliyini edirsiniz və onların hamısına bəd verilir ki, biz Rusiyanın beynəlxalq hüquqla tanınan ərazilərinə iddia etməyəcəyik. O sizin ölkənizdir. Amma gəlin, silahlanın, gedin azad eləyin ölkənizi. Və onların adı ilə bu əməliyyatların həyata keçirilməsi, heç şübhəsiz ki, tək onlar deyirlər. Burada istifadə olunur bütün deməli qərb texnikasından, Ukrayna silahlı qüvvələrindən, bu beynəlxalq regionlar, bu deməli xarici ölkələrdən gəlmiş muzlu, könüllü olan həmin o beynəlxalq regionlar aktiv şəkildə iştirak edirlər bu savaşda, bu Belqorod uğrunda savaşda və beləliklə Rusiyadakı həmin o narazı insanlara, o cümlədən o narazı insanların bir hissəsi çıxıb Rusiyadan. Yəni onların imkanları var ki, müxtəlif ölkələr vasitəsilə yığışıb gəlsinlər Ukraynaya və o vuruşan hərbi hissələrə qoşulsunlar. Onların hamısına bir nümunə yaratdılar, bir mexanizm yaratdılar. Bunu legitimləşdirdilər ki, siz ruslar və ya Rusiyada yaşayan xalqların nümayəndələri, həmin yakutlar, buryatlar, çeçenlər, inquşlar, başqaları, tatarlar, digərləri, onlar siz gəlib burada silahlanıb, hərbi birliklər yaradıb, öz torpaqlarınızı azad eləyə bilərsiniz. Və yeri gəlmişkən dərhal da reaksiya oldu. Artıq bilirsiniz ki, Çeçenistanın mühacirətdə olan bir hökuməti var, Əhməd Zakayevin rəhbərliyi ilə. Onlar məsələn elan edədilər ki, daha doğrusu elan elədilər, yox. Ukrayna ilə rəsmən bir saziş imzalayıblar ki, həmin o mühacirətdəki İçkeriya Respublikası, yəni Dudayevin ardıcılları bir briqada yaradacaqlar Ukrayna silahlı qüvvələrinin
nəzdində və savaş qurtarana qədər onlar Ukrayna üçün vuruşacaqlar. Sonra da Çeçenistana keçirmək fikirləri var həmin savaşı. Eləcə də bir sıra başqa milli respublikalardan da bu mesaja səs verənlər var. Yəni Ukrayna Rusiyanın daxilinə savaşı keçirməyi demək təqdimatını edir bütün dünya qarşısında. Və Rusiya vətəndaşlarının özlərinin Rusiya hakimiyyətə qarşı savaşının nümunəsini yaradır və bunu belə demək mümkünsə reklam da eləyir. Legitimliyi də qazandırır, bunu həyata keçirdir həmin bu Belqorod uğrunda savaşı həyata keçirməklə. İndi isə sualınızın digər hissəsi ilə bağlı ki, indi axı Ukraynada boş oturmayıb. Biz Rusiyanın hazırlıqlarından danışdıq, 14 yeni diviziya yaratmaq, 16 yeni briqada yaratmaq, 300-500 min nəfər səfərbərlik eləmək. Bəs Ukrayna bunun qarşısında nə qoyur ortalığa? Rusiya öz hərbi sənayesini də artıq çox ciddi şəkildə 24 saat, həftədə 7 gün 24 saat iş mexanizminə gətirib. Tank, demək o zirehli texnika istehsalını 3-5 dəfə artırıb, bəzi məhsulları 7 dəfə artırıb istehsalını. Bəs Ukrayna bunun qarşısında nə ilə çıxır? Mən o trend yaradan bəzi məqamların üzərində dayanım. Mən o detallar hər günkü danışılır, bu qədər tank o vurdu, bu qədər artilleriya o bu aldı, bunlardan danışmayacağım. Amma o trend yaradan hansı hadisələr var, onların altını cızmaq istəyirəm. Birincisi, Ukrayna çox ciddi şəkildə öz hərbi sənaye kompleksini ölkənin içində qurur. Çox ciddi şəkildə. Bu iş 2023-cü ildə başlanıb. Bir ilin ərzində, yəni 2024-cü ildə Ukraynanın hərbi sənaye məhsulları istehsalı ötən illə müqayisədə 6 dəfə artacaq. Təsəvvür elədiniz, 600% artım. 6 dəfə artacaq ötən illə müqayisədə. Bu hərbi sənaye müəssisələri hamısı təmiz Ukrayna müəssisələri olmayacaq. Bunların mütləq əksəriyyəti NATO üzvü olan ölkələrlə birlikdə qurulan zavodlardır. Xüsusilə də ən çox bircə zavodlar kiminlə qurulsa yaxşıdır? ABŞ, Almanya, Fransa, İsveç. Deməli, ən çox hərbi zavodlar, bu zavodlar nələr istehsal edəcək? Deyin ki, nə istehsal etməyəcək? Uzaq vuran raketlər, uzaq məsafəni qət eləyən, deməli, dronlar, demək, zirehli texnikalar, tanklar, zirehli transportyorlar, demək, çoxlu sayda yerli istehsal edəcək mərmilər, raketlər. Bunların hamısı, hətta özünün Ukraynanın hava hücumundan müdafiə sistemləri, Ukraynanın özünün ən müxtəlif dəniz dronları, bunların hamısının yerli istehsalı kütləvi şəkildə Ukraynada həyata keçiriləcək. Kütləvi şəkildə, mən daha o deməli kütləvi şəkildə puaların istehsalından danışmıram ki, artıq 2 milyona çatdıracaqlar. Siz təsəvvür edirsiniz, biz Rusiya ordusunun sayından danışdıq ki, Ukraynaya maksimum cəlb oluna bilər bir 900 min nəfər adam. Onun 600 minə yaxını Ukraynanın içindədir. Qalanı da bütövlükdə Rusiyanın müxtəlif vilayətlərində, hətta xarici hərbi bazalarında cəmi 900 min nəfərə qədər döyüşəcək adamı var Rusiyanın. Elə bu il 2 milyon dron istehsal edir Ukrayna. Yəni hər adama 2 drondan artıq düşür. Təsəvvür edirsiniz, dronlar da çox dəqiq zaten. Bu birbaşa ünvanı görür, gedib bu ünvana dəyib partlayır. Görün, nə qədər böyük bir hərbi üstünlükdən gedir söhbət. Bu baxımdan deməli, birincisi, Ukrayna özü bunu həyata keçirir. Necə həyata keçirir? Başlarına axı hər gün raket dökürlər. Deməli, hərbi sənaye müəssisələrinin əksəriyyəti həmin o gücləndirilmiş mühafizə olunan ərazilərdə yaradılır. Daha önəmlilər isə yerin altında, zirzəmlərdə, dağların altında. Deməli, faktiki demək olar ki, Ukrayna öz hərbi sənaye kompleksini ölkənin içində qura bilir və yeri gəlmişkən mən demək istəyirəm ki, savaş indi bir ilə iki ilə qurtarar. Ukrayna dünyanın ən böyük belə ki, deyək, hərbi texnika, silah ixracatçısına çevrilə biləcək. Çünki onlarla müasir və böyük zavodlar qurulur və Ukrayna öz tələbatını ödədikdən sonra yəqin ki, dünyanın böyük silah ixracatçısına çevrilə biləcək. Bu növbəti bir istiqamətdir. Digər bir istiqamət maliyyə baxımından Ukraynaya verilən dəstəkdir. Bilirsiniz, mən heç vaxt inamımı itirməmişdim ki, bu Bidenin vəd elədiyi 60 milyard dollar nəhayət ayrılacaq Ukraynaya. Bu döyüşün, bu savaşın demək olar ki, taleyini dəyişir. Bu 60 milyard çox böyük bir rəqəmdir. Müqayisə üçün deyim ki, deməli,
2022-2023-cü illərdə ABŞ-ın Ukraynaya verdiyi bütün hərbi dəstək 42 milyard dollar olub. Hərbi dəstək. İndi orada başqa humanitar, iqtisadi dəstək var. Onların hamısı bir yerdə 67 milyard olur. Amma birbaşa hərbə xərclənmiş bu qədər ki silah veriblər 2 il ərzində bu 42 milyardlıq silah olub. İndi 60 milyardlıq bir yardımdan söhbət gedir və bunun mütləq əksəriyyəti silah olacaq. Bu dəfə artıq humanitar yardım, iqtisadi yardım az bir qismi olacaq bu pulun. İndi son vaxtlar bütün əlamətlər göstərir ki, bu 100%-dir. Mən həmişə deyirdim 99% bu qərar keçəcək, indi 100% deyə bilərəm. Sullivan elan elədi ki, artıq iki partiyalı dəstək var, bu qərar keçəcək. Johnson, Nümayəndələr Palatasının spikeri, indiyə qədər bu prosesi uzadan adam dedi ki, biz öz layihəmizi hazırlayırıq. Uzaqbaşı, onlar nə deyirlər? Onlar deyirlər ki, bəxşiş kimi verməyək bu pulu biz, deməli, Ukraynaya. Biz bunu ya lendlizlə verək, lendlizlə. Ya da faizsiz kredit kimi verək və bu faizsiz kreditin də gələcəkdə silinmə perspektivi olsun. Bu açıq sizə deyim ki, bu seçki qabağı kampaniyanın elementləridir bunlar. Bunlar indi Amerika xalqına Respublikaçılar Partiyası göstərmək istəyir ki, Amerikanın özünün daxili borçları çox böyükdür. Ona görə də biz havai pulları paylamırıq, kredit kimi veririk, amma əslində Ukrayna üçün bunun isti soyuğu yoxdur. Çünki hətta kredit kimi verilsə belə o pullar eyni cür xərclənəcək və kreditlərin də zəmanəti olacaq Rusiyanın dondurulmuş pulları. Yəni Ukraynanın o pulları ödəməsinə ehtiyac olmayacaq. Deməli o pulu ya günün birində ABŞ özü siləcək, yaxud da Rusiyanın dondurulmuş həmin o pullarından, xaricə dondurulmuş pullarından çıxacaq. İstənilən halda Ukrayna bu 60 milyardı alacaq. Amma o məşhur misalda deyildi kimi hər pis işin yaxşı tərəfi var. Bu bir neçə ay ki ABŞ yardımları dayanıb, bu Avropa Birliyini möhkəm silkələyib hərəkətə gətirib. Avropa Birliyi o qədər artırıb ki, yardımları. Siz təsəvvür edin ki, deməli, indi bu üstünə də onun 60 milyard ABŞ yardımı gələndə Ukrayna bu il rekord miqdarda yardım almış olacaq. Konkret rəqəmlər ifadə edeyim də sizə. Deməli, indiyə qədər ABŞ, Avropa Birliyi tərəfindən 144 milyard avro yardımın ayrılması ilə bağlı qərarlar verilib. Bu kim nəyə daxildir bura, nələr daxildir? Avropa Birliyinin bir qurum kimi özünün yardımları. Bir də var Avropa Birliyinə üzv olan ölkələrin yardımları. Bir yerdə nə qədər pul ayrılıblar? 144 milyard avro. Dollar da yox. 144 milyard avro. Bu hardasa 150 milyard dollardan da artıq olacaq. Bu pulun hələlik yalnız 77 milyard avrosu konkret istiqamətlər üzrə ayrılıb xərclənib. Yəni 67 milyardının qərarı var, hələ xərclənməyib. Başa düşdünüz? Deməli 67 milyard burdan pul var Ukrayna üçün. Hələ xərclənməmiş, amma qərarı var. 60 milyard ABŞ-dan gözlənilir. Və üstə gəl Avropa Birliyi və ABŞ-a aid olmayan digər müttəfiqlər var. Təkcə ilə Yaponiyanın yardımı 12 milyard. Kanada var, Avstraliya var, digər ölkələr var. Beləliklə, Ukraynaya çox böyük miqdarda maddi yardım ediləcək və Ukraynanın silahla bağlı, hərbi sənaye kompleksinin maliyyələşdirilməsi ilə bağlı, hətta iqtisadiyyatının, sosial həyatının maliyyələşdirilməsi ilə bağlı heç bir problemi olmayacaq. Bu da növbəti, deməli, Ukraynanın hazırlığı. Əlavə, Avropa Birliyi də ABŞ da Rusiyaya qarşı sanksiyaları sərtləşdirir. Onu özünüz görürsünüz hər dəfə ki, deməli, hər ayda demək olar ki, yeni sanksiya paketi gəlir. Nədir o sanksiya paketi? Təzədən 5-10 milyard aşağısı hər sanksiya paketi Rusiyanın gəlirlərini azaldır. Üstəlik, təkmilləşdirirlər sanksiyaları. Baxın, təkcə, deməli, Rusiyanın bu kölgəli demək dəniz donanması yaradıblar. Yəni qeyri-qanuni belə deyək də tankerlərdən ibarət 200 tanker almışdılar. 9 milyard dollar ona pul qoymuşdular. 9 milyard dollar. O da puldu da, hərbiyə gedə bilərdi. 9 milyard dollara o tankerləri aldılar ki, öz tankerimizlə biz istədiyimiz qiymətə çıxardıb satacağıq. Amerika ikincili sanksiya qoydu. Kim o tankerlərdən alacaqsa nefti onun özünə qarşı da sanksiya qoyacaq. Beləliklə, indi hətta Rusiyanın öz flotundan, öz tankerlərindən də artıq nefti almırlar o qərbin müəyyənləşdirdiyi qiymətdən yuxarı qiymətə. Ya 60 dollardan satmalısan, ya hətta öz tankerinlə də sata bilmərsən.
Bu böyük bir zərbədir. Növbəti zərbə. ABŞ və müttəfiqləri, Avropa Birliyi, bütün Rusiyanın bu müttəfiqlərinə, daha doğrusu müttəfiq deməyək, tərəfdaşları, hansılar kömək edirdilər, özləri də qazanmaq şərti ilə Rusiyanın sanksiyalardan yayınmağına, onlarla bir-bir danışdılar, demək olar ki, bütün əsas mənbələri kəsdilər. Hətta Çin belə xeyli dərəcədə Rusiya iqtisadiyyatına dəstəyini azaltdı. Çin bankları bu işdən çəkildilər. Demək, Türkiyə çox ciddi şəkildə bu prosesdən çəkildi. Demək olar ki, Türkiyə bankları artıq Rusiyaya xidmət göstərmir, Rusiya vətəndaşlarına və şirkətlərinə və başqa sahələrdə də sanksiyalardan yan keçilməsinə artıq Türkiyə kömək etmir. Burada 10 milyardlarla dollarlıq dövriyə var idi. Hindistan belə bu prosesdən çəkildi. İndi hal-hazırda kiçik dövlətlərlə iş aparılır. Ermənistan, Qazaxıstan, Azərbaycan, bunların hamısına başa salınır ki, Rusiyanı gücləndirməyəcəksiniz. Bu da bir istiqamət Rusiyanın gəlirlərini azaldır. Və nəhayət, ən böyüyü Ukrayna özü görür. Ay yarımın ərzində Ukrayna Rusiyanın 12 neft ayırma zavoduna zərbə vurub və bunun nəticəsində Rusiyanın neft ayırma zavodlarının ümumi gücünün 11% qədər neft emalı aşağı düşüb. Bu, Rusiya miqyasında bu 11% böyük rəqəmdir. İndi mən bunu biraz da izah edəcəm ki, bu nə deməkdir və nə qədər böyük bunun fəsadı var Rusiyanın büdcəsinə, o cümlədən valyuta qazanclarına. Deməli, Rusiyanın bütün ərazisindəki neft emalı zavodlarının gücünün 11% vurulub, sıradan çıxarılıb. Amma Avropa hissəsini götürsək, çünki indi Kamçatkadakı, nə bilim, Xabarovskdakı neft ayırma zavodundan demək, Zaporojiyadakı tanka nə? Bütün 11-12 min kilometrlik məsafədən ona yanacaq daşımayacaqlar ki. Söhbət ilk şöbədə Avropa istiqamətində, Uraldan qərbə olan istiqamətdə olan neft ayırma zavodlarından gedərsə, artıq onun 25% sıradan çıxarılır. Təsəvvür edirsiniz, bu necə böyük bir rəqəm? Deməli, Rusiyanın bütün Avropa hissəsindəki neft ayırma zavodlarının neft emal gücünün 1/4, 25% artıq sıradan çıxarılır. Bu illik hesabatda nə deməkdir? İllik 30 milyon ton neft emalı gücü sıradan çıxarılır. Amma bu ay yarımın nəticəsidir. Kim deyir ki, bu davam etməyəcək? Və davam etsə nələri gətirib çıxarılacaq? Ona görə də, deməli, Ukrayna Rusiyanın içərisinə vurduğu zərbələrlə çox ağır maddi zərər yetişdirmiş olur Rusiyaya. Bu da növbəti bir Ukraynanın hazırlığıdır, o uzun müddətli strateji baxımından Rusiyanın qələbəsinə şans verməyən və nəhayət Fransanın təşəbbüsü ilə Ukraynaya ordu yeritmək əməliyyatı. Bu çox ciddi məsələdir. Bilirsiniz, bir an əvvəl də vurguladım. Azərbaycan cəmiyyətində əlbəttə ki, Fransadan olan erməni diasporasının təsiri ilə, Fransadan Azərbaycan-Ermənistan münaqişəsi ilə bağlı zaman-zaman, xüsusilə əvvəlki zamanlarda obyektiv olmayan açıqlamalarla bağlı bir neqativ münasibət vardı Azərbaycanda Fransa ilə bağlı. Amma xüsusən də Azərbaycan hakimiyyəti bunu möhkəm belə üfürdü, gücləndirdi. İndi Azərbaycanda mən başa düşürəm ki, Fransada onun prezidenti də çox qeyri populyardır. Amma deməli, Ukraynanın müdafiəsi üçün ən mühüm təşəbbüslərdən biri Fransa prezidentindən gəlir. Birbaşa Ukraynaya Fransa ordusunun yerləşdirilməsi ilə bağlı təşəbbüs günü-gündən gerçəkləşir. Günü-gündən gerçəkləşir və hal-hazırda Fransa ordusu buna ciddi hazırlıq görünür və artıq yerlər də müəyyənləşir. Deməli, Fransanın liderliyi ilə Avropa ölkələrinin orduları əsasən iki istiqamətdə yerləşəcəklər. Yəni, gəlib o Polşanın sərhədində Lvovda oturmayacaqlar. Harda olacaqlar? Odessa və ətrafında. Bilirsiniz, nə qədər strateji bir qərardır bu? Bilirsiniz, bu nəyin mesajıdır? Odessa və ətrafını götürmədən Ukraynanı Qara Dənizdən kəsə bilməzsən. Və ya əksinə, Odessa və ətrafı ciddi müdafiə olunacaqsa, deməli, Ukraynanın Qara Dənizdəki gücü çox ciddi şəkildə olacaq. İkinci strateji vəzifə. Axı son vaxtlar Rusiya Moldaviyanı da təhdid edir. Bu axırda günlərdə hətta bir vertolyot da vurdular orada təxribat üçün. Müxtəlif üsullardan istifadə edirlər. Yaxşı, indi xəritəni bir gözünüzün qabağına gətirin. Ukraynanın Odessa və Nikolayev vilayətlərini keçmədən Rusiyanın heç bir imkanı yoxdur ki, o Dnestriyaniya nəsə eləsin, Moldaviya nəsə eləsin. O imkanı yoxdur. Onsa hava imkanı da yoxdur. Rusiyanın artıq o gücü yoxdur ki, onun təyyarələri gedib ora qədər uça bilsinlər. Ukraynanın hava hücumundan müdafiə sistemləri onu anındaca məhv eləyər. Və dənizdən də
Və burdan da getmək üçün həmin Odessa və Nikolayev işğal olunmalıdır ki, Moldaviyaya təhlükə yaratsın. Onu da qabağını kəsirlər. Yəni, Odessa'ya yeridilən qoşun Qaradənizdə Ukraynanın üstünlüyünü təmin eləmək, Qaradəniz vasitəsilə yük daşımalarını təmin eləmək, Moldaviyanın təhlükəsizliyini təmin eləmək vəzifələrini həyata keçirdəcək. İkinci dislokasiya yeri haradır? Kiyev və Ukraynanın şimalı, Belarus sərhədi. Deməli, həm Belarusa çox açıq şəkildə mesaj verilir ki, özünü yığışdır, birdən o son rezerv kimi Rusiya hansısa düymələri basar, Belarusu da qoşar bu işə, Belarusuna bir 40 minli ordusu var. Bu da əlavə Rusiyanın mövqeyini gücləndirər. Birincisi, Belarusu tam zərərsizləşdirirlər orada qərb qoşunlarını yerləşdirməklə. İkincisi, Belarus sərhədində olan 30 min nəfərə qədər məcburən Ukraynanın saxladığı hər ehtimala qarşı ordunu oradan demək, azad edirlər, savaşa gedə bilməsindən ötürü. Və nəhayət, Ukraynaya da yerləşdiriləcək bu qərb qoşunları birbaşa Ukraynanın əskər və zabitlərini Ukrayna ərazisində hazırlayacaqlar. Və görün, indi hərbdən başa çıxanlar bilirlər ki, bu təlimlə nə qədər zabit məşğul olur, nə qədər demək, digər hərbi xidmətçilər, hərbi qulluqçular bu təlim işi ilə məşğul olurlar. Yəni o yeni hərbi hissələri yaratmaq Ukraynanın özü də səfərbərliyə gedir. Ukraynanın özündə də 500 min nəfərlik əlavə səfərbərlik planı var. Bu qədər qüvvəni yaxşı hərbi təhsil verə bilməkdən ötürü, təlim verə bilməkdən ötürü 10 minlərlə 50 minə qədər peşəkar hərbçi tələb olunur. Yəni əgər o 50 minə qədər peşəkar hərbçi təlimlə məşğul olacaqsa, onun əhəmiyyətli bir hissəsi artıq qərb zabitləri, hərbçilər vasitəsilə əvəz olunacaq. Orada deməli hərbi sənaye kompleksi ilə bağlı məsələlər həllini tapacaq. Və nəhayət bu Avropa ordusunun müəyyən hissələrinin, Avropa ölkələrinin yəni müəyyən hərbi hissələrinin orada yerləşdirilməsi Ukraynanın hava hücumundan müdafiə sistemini gücləndirəcək. Bilirsiniz, nə qədər özlərindən artıq varsa onu verə bilirlər Ukraynaya. Amma indi özlərinə aid olan hava hücumundan müdafiə sistemləri var ki, onu artıq verə bilmirlər də. Amma onu özləri ilə gətirə bilirlər. Bilirsiniz, məsələn, 2015-ci ildə Türkiyə ilə Suriyanın arasında o konflikt dərinləşəndə Türkiyəyə NATO demək Patriot sistemləri gətirmişdi. Hardan gətirmişdi? Hollandiyadan. Hollandiyandı. Amma müttəfiqdə ehtiyac var, gətirdilər, qurdular Suriya sərhəddində, sonra apardılar. Mülkiyyət Hollandiyan idi axı. İndi Fransa, Hollandiya, Kanada, başqa ölkələr öz hərbi demək hava hücumundan müdafiə qüvvələrini, Patriotlar da daxil, SAMP-lar da daxil, NASAMS-lar da daxil, bütün o müasir hava hücumundan müdafiə sistemlərini öz ordularını qorumaq adı altında Ukraynaya gətirəcəklər, özləri xidmət edəcəklər və gedəndə də özləri ilə aparacaqlar. İndi o gələcəyinə baxmaq olar. Bəlkə də bağışlayıb gedəcəklər. O vaxta qədər özlərinə düzəldəcəklərsə, bəlkə onu bağışlayıb gedəcəklər. Amma fakt budur ki, müharibənin bu qaynar vaxtında həmin o 7, 8, bəlkə 10-15 Avropa ölkəsinin məhdud da olsa qoşun kontingentinin Ukraynaya girməsi çoxlu sayda hava hücumundan müdafiə sistemləri gətirəcək Ukraynaya. Ukraynanın səmasını bağlamaqdan vacib bir iş yoxdur. Əgər Ukraynanın səması ciddi şəkildə bağlansa, üstəlik özü də F-16-lar alsa, bu ayların söhbətidir, bir neçə aya gəlib çıxacaq həmin o F-16-lar, o zaman biz bu savaşdan köklü dəyişiklikdən danışa bilərik. Ona görə də hesab edirəm ki, Rusiyanın o artan aqressiyasına, ritorikasına baxmayın, Ukrayna və müttəfiqləri çox ciddi və böyük iş görürlər və ona görə də bütün Rusiyanın çalışmalarına rəğmən, Rusiyanın bütün resurslarını, o cümlədən insan resurslarını sona qədər tüketmelerine bakmayarak Rusya'nın bu savaşta galip olma şansı yoktur.